Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike la ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Amma ba'd. Demeli, birinci qaydaya başlayacak bu risalədə Allah'ın izniyle. Çünkü qulun saadəti, qulun xoşbəxtliyi nəyidədir? Tohiddədir, tohidi bilməsindədir, ona əməl etməsindədir. Çünki Allah da Allah bizi tohiddən ötürü yaradıb, hənifi dinindən ötürü yaradıb və şirkdən çəkindirib Allah da Allah bizi. Kim şirkdən qurtulub, tohidlə, tohid üzərində ölərsə, o saadətə çatar, saadətə yetişər və tohidi və şirki bilməyin yollarından da biri Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərildiyi müşriklərin halını bilməkdir. Onlar nə üzərində olublar? Bunu bildikdə, bu halı bildikdə tohidi və şirki həqiqi şəkildə başa düşürsən, anlaya bilərsən, əks halda insan neynir? İnsan tam halda tohid və şirki bilməz və eləcə də rububiyyət tohidi ilə uluhiyyət tohidinin arasında olan fərqi bilməklə insan neynir? Tohidlə, şirki, yəni Allahın əmr elədiyi tohidi ilə Allahın qadağan elədiyi şirkin mənasını bilir. Mənasını bilir. Və Şeyx Rahiməhullah birinci qaydanı zikr eləyir. Deyir ki, Əl-Qaidətul-Ulə birinci qayda Ən tə'ləm ənəl-küffar ləzina qatələhum Rasulullah sallallahu aleyhi və səlləm Müqirruna bəənəlləhəl-xaliqul-raziqul-mudəbbir-li-cəmiyyəl-umur Al-muhi wal-mumit, al-mudabbiru jami'al-umur wa anna zalika lam yudkhilhum fi al-islam. Birinci deyir, bilməlisən ki, birinci qayda budur. O kafirlər ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm kimə ki göndərilib, o kafirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla döyüşüb, onlar Allahın xaliq, raziq, dirildən, öldürən bütün işləri idarə edən olmasını olduğunu etiqad edirdilər. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilən Məkkə müşrikləri etiqad edirdilər ki, tək yaradan, tək ruzi verən, öldürən, dirildən və bütün işləri idarə edən kimdir? Tək Allahdır. Lakin onların bu etiqadı onları İslam'a daxil etmədi. Onlar bunu etiqad etmələri ilə yanaşı Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla döyüşdü və dəlil də odur ki, Allah Taala buyurur ki: "Qul men yerzuqukum minəs-səmâi vəl-ardı əmmen yemliku's-səmâa vəl-absar və men yuxricul-hayyə minəl-meyt və yuxricul-meytə minəl-hayy və men yudabbirul-əmr fəseyəqulunəllâh fəqul əfələ tettəqun." Yunus surəsinin 31-ci ayəsi Allah Taala deyir ki: "Deyir ki, sizi göydən və yerdən ruziləndirən, qulaqlara və gözlərə sahib olan, diridən ölü, ölüdən diri, diridən ölü çıxardan və bütün işləri idarə edən kimdir?" Onlara deyir, Allah da Allah buyurur, "Fəsəyəqulun Allah, onlar mütləq Allah" deyə cavab verəcəklər, "Fəqul əfələ təxtəqun" de ki, qorxmursunuz mu? Fikir verin, yəni birinci qayda budur ki, nə idi? Bu, birinci qaydadır, dörd qaydadan. Hansı ki, o qaydalarla tohid şirkdən seçilir. Çünki şeyx dedi ki, yəni şirk barədə danışdı və dedi ki, ibadət yalnız tohidlə ibadət sayılır və şirk ibadətə daxil olarsa ibadəti körləyir, zay eləyir. Necə ki, hədəs təharətə daxil olduğu kimi. Və sonra şeyx axırda nə deyir? Şeyx axırda deyir ki, bunu bildiyin zaman ki, şirkin bu böyük günah olduğunu bildiyin halda, insanların əməllərini batil etdiyi halda, sən bilirsən ki, sənin ən mühüm biləcəyin şey, öyrənəcəyi şey bunu bilməkdir. Nəyi? Şirkin mənasını bilməkdir. Ola bilsin ki, onun mənasını bilməklə Allah Taala səni bu tordan qurtarsın. Bu tordan, bu toru da, yəni şirk torunu da
necə bilirik? Deyir, 4 qayda ilə, hansı ki Allah Taala o kitabında zikr edir. Birinci qayda hansı ki şirklə tohidi seçir, bu qaydadır. Şirklə tohidi ayırır və eləcə də tohid əhli ilə müşrikün arasına ayırır. Deyir ki, ən tə'ləm ənəl kuffar ləzinə qatələhum Rasulullah sallallahu aleyhi və sələm kənu muqirdin. Bəənə Allah Teala huvəl xaliqun raziqun muhiyyə əl-mumid əl-mudəbbirli cəmil umur. Deyir, bil ki, Peyğəmbər sallallahu aleyhi və sələmin döyüşdüyü kafirlər Allahın xaliq, raziq, dirildən, öldürən və bütün işləri idarə edən olduğunu etiqad edirdilər. Yəni, buna onlar iman gətirmişdilər. Lakin onların buna iman gətirmələri həmin müşriklərin İslam'a daxil olmalarına kifayət etmədi. Allaha rübiyyətin, yəni tohidin bu qədərinə iman gətirmələri onların İslam'a girmələrinə kifayət etmədi. Nə də qanlarını və mallarını qorumağa kifayət etmədi. Qulun Allahın tək xaliq, tək razzaq, tək bütün işləri idarə etməsinə iman gətirməsi bu qədəri, tək bu qədəri ona uluhiyyət tohidini, ibadətdə təkləşdirməyi yanaşı iman gətirmədikcə tək bu qədəri kifayət eləmir qula. Çünki Qur'an bu barədə dəlillərlə doludur. Hansı ki həmin dəlillərdə Allah qatında insanı qurturan tohidi seçilir. Hansı tohiddə Allah qatında insanı qurturan tohid? Bir tək iman gətirmək ki, Allahdır yaradan, Allahdır ruziləndirən, Allahdır öldürən, dirildən, yoxsa mı sən bununla yanaşı, buna etiqad etmənlə yanaşı, ona nəyi də əlavə etməlisən? Ona da Allaha ibadətdə, tohidində iman gətirməlisən. Əgər Allahın kitabını və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini tədəbbür eləsək, fikirləşsək, bu məsələni açıq, aydın olaraq görərik. Ona görə də bu dəlillər, yəni Qur'an və sünnədə varid olan bu dəlillər bir neçə qruplara bölünür, qruplara bölmək olar və hər qrupun altında da bir neçə dəlil zikr etmək olar. Ki, yəni ki, onlar rububiyyət tohidinə iman gətirmişdilər, amma onların rububiyyət tohidinə iman gətirmələri onları İslam'a daxil etmədi və Allahın əzabından qurtarmadı və eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləm onlarla vuruşdu, döyüşdü, qanları, mallarını, canlarını qorumadı bu imanları, bu qədər imanları. Birinci qrup dəlillər o dəlillərdir ki, həmin dəlillərdə müşriklər açıq aydın bildirirlər ki, onlar Allahın tək xaliq, tək raziq, rəzzaq, tək dirildən və bütün işləri idarə edən olmasına iman gətiriblər. Onlardan da biri həmin müəllifin, rahimehullahın zikr etdiyi bu ayədir ki, Qul mən yərzuqukum minəs-səmai vəl-ərdi, əmmən yəmlikus-səmaa vəl-əbsar, və mən yuxricul hayyə minəl-məyyit və yuxricul məyyitə minəl-həyy, və mən yudəbbirul-əmr fəsəyəqurun Allah. De ki, sizi göydən və yerdən ruziləndirən, qulaqlara, gözlərə sahib olan, ölüdən diri, diridən ölü çıxaran və bütün işləri idarə edən kimdir? Onlar mütləq Allahdır deyə cavab verəcəklər. Deməli, bu onların etiqadı idi. Deməli, qardaşlar, birinci qrup dəlillər hansı dəlillər idi? Müşriklərin özlərinin öz dilləri ilə
etiraf etməsidir ki, onlar Allahın tək yaradan, tək ruzi verən, tək dirildən və hər şeyi idarə edən olduğunu neynirlər? Etiqad edirlər. Bundan da birinci dedi ki, müəllifin zikr etdiyi ayədir ki, Allah Taala deyir ki, de, sizi göydən və yerdən ruziləndirən, qulaqlara və gözlərə sahib olan, ölüdən diri, diridən ölü çıxardan və bütün işləri idarə edən kimdir? Onlar mütləq Allahdır deyəcəklər. Deməli, onların etiqadı bu idi ki, yaradan Allahdır, ruzi verən Allahdır, hər şeyə sahib olan Allahdır, hər şeyi idarə edən Allahdır. Bu etiqadları ilə yanaşı, yenə də onlar müşrik olaraq qaldılar, kafir olaraq qaldılar və cəhənnəmdə əbədi olaraq qaldılar. Bu barədə çoxlu dəlillər var. Onlardan birisi, başqası Allah Taala buyurur ki, onlar barədə وَلَاِنْ سَلَلْتَهُمْ مَنْ خَلَقَهُمْ لَيَقُولُنَّ اللّٰهِ Əgər onlardan soruşsan ki, onları kim yaradıb, and olsun ki, mütləq Allah deyə neyinəcəklər? Cavab verəcəklər. Mütləq Allahdır deyə neyinəcəklər? Cavab verəcəklər Zuxruf surəsinin 87-ci ayəsi. Başqa ayda Allah Taala buyurur ki, وَلَاِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْاَرْضِ لَيَقُولُنَّ اللّٰهِ Əgər onlardan soruşsan ki, göyləri və yeri kim yaradıb, mütləq nə deyəcəklər? Allah deyəcəklər. Luğman surəsinin 25-ci ayəsi. Başqa ayda Allah Taala buyurur ki, قُلْ لِمَنِ الْاَرْضُ وَمَنْ ف۪يهَا اِنْ كُنْتُمْ تَعْلَمُونَ سَيَقُولُونَ لِلَّهِ De ki, limənil ərdu, yer və onun üstündə olanlar kimindir əgər bilirsinizsə? Əgər bilirsinizsə, yer və onun üstündə olanlar kimindir? Səyəqulunə lilləh. Deyəcəklər ki, Allahındır. Deməli, Allahın hər şeyə sahib olmasına, malik olmasına da nə inirdilər? Eytiqad edirdilər. Allahı inkar etmirdilər. Allahın rububiyyətini inkar etmirdilər. Müminin surəsinin 86-cı ayəsi. Başqa ayda Allah Taala buyurur ki, "Qul mən rabbus səmavati səbi və rabbul arşil azim." De ki, 7 qat göyün və əzəmətli ərşin Rəbbi kimdir? Səyəqulunə lillah. Deyəcəklər ki, kimindir? Allahındır. Müminin surəsi 87-ci ayəsi. "Qul mən biyədihi mələkutu kulli şey və huvə yujiru və la yujaru alayhi in kuntum ta'lamun de bütün şeyin səltənəti onun əlində olan o hər kəsi himayə edən və özünün himayəyə ehtiyacı olmayan kimdir əgər bilirsinizsə səyəqulunə lillah deyəcəklər ki Allahındır Müminin surəsinin 90-cı ayəsi deməli Peyğəmbər sallallahu əleyhi və səlləm göndərildiyi müşriklər bu həqiqətə tamamı ilə iman gətirib onu iqrar etmişdilər. Yəni, biz burada əslində kimdən danışırıq? Əbu Cəhildən, Əbu Ləhəbdən, Umeyyə bin Xaləfdən və onlar mislində olan müşriklərdən hansı ki, həm Allah Həm də Peyğəmbər sallallahu əleyhi və səlləm onların kafir olmalarını hökm vermişdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla döyüşmüşdü. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla döyüşməkdə bir hədd qoymuşdu ki, əgər onlar o həddə çatsalar, Peyğəmbər sallallahu əleyhi və səlləm o həddə artıq dayanacaq, onlarla döyüşməyəcək. Onlar da o həddə çatmadılar. O da nə idi? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Umirtu ən uqatilən nəsi hətta yəşhədu ən lə iləhə illallah." İnsanlarla lə iləhə illallah şəhadəti gətirənə qədər mənə döyüşmək əmr olundu. Peyğəmbər sallallahu əleyhi və səlləm bununla əmr olunmuşdu. Onlar bunu demədilər
Lə iləhə illallahı gətirmədilər və Peyğəmbər sallallahu aleyhi ve sellem də neynədi? Onlarla döyüşdü və diyənmədi, dayanmadı. Deməli, insanın Allahın tək xaliq, tək razıq olmasına uluhiyyət tohidisiz iman gətirməsi nədir? Ona kifayət deyil. İnsan bununla yanaşı, Allahın tək xaliq olması, tək razıq olması və tək hər şeyi idarə etməsinə iman gətirməsi ilə yanaşı, Allaha ibadətdə tək olmasını, tək Allahın haqqını olmasını etiqad etməlidir. İbadət tohidində iki şey var. Birinci, etiqad eləməlisən ki, ibadəti haqqı olan tək Allahdır və sonra Allahı bu ibadətdə təkləşdirməkdir. Və neynəməlisən? Allahı ibadətdə təkləşdirməlisən. Onlar da neynəmişdilər? Lə iləhə illallahı gətirməmişdilər və küfürdən çıxmamışdılar. Kim belə etməsə, artıq o da Lə iləhə illallahı gətirmiş sayılmır və küfürdən çıxmış sayılmır. Yəni, birinci növdəlilər, birinci qrup nə idi? Müşriklər özləri öz dilləri ilə açıq aydın etiraf edirdilər ki, tək yaradan, tək ruzi verən, tək dirildən, tək öldürən, hər şeyi idarə edən kimdir? Allah Taaladır. Lakin onların bu etiqadı onları İslam'a daxil etmədi. Niyə? Çünki həmin bu etiqadlarına Allahı ibadətdə təkləşdirmək etiqadını cəm etməmişdilər. Allahı ibadətdə təkləşdirməyi inkar edirdilər və Allaha ibadətdə şərik qoşurdular. İkinci növ qrup dəlillər o dəlillərdir ki, müşriklər başlarına müsibət gəldikləri zaman tək Allaha sığınırdılar. Bu da dəlildir ki, onlar Allaha iman gətirirdilər. Allahı inkar eləmirdilər. Allahın varlığına, Allahın xaliq olmasına, ruzuləndirən olmasına, hər şey onun əlində olmasına dəlil gətirirdilər. İnanırdılar. Birinci dəlil o dəlillərdir ki, özləri etiraf edirdilər dillərinə. İkinci o qrup dəlildir ki, yəni müsibətlərinə müsibət baş verəndə, müsibət gələndə nə edirdilər? Tək Allaha tərəf yönəlirdilər. Öz ilahlarına yönəlmirdilər. Öz məbudlarına çağırmırdılar. Baxmayaraq ki, o məbudlarına qarşı məhəbbətləri güclü idi. Hətta Allahın sevgisindən daha çox sevirdilər. Lakin nə edirdilər? Başlarına müsibət gələndə məbudlarına yönəlmirdilər, tək Allaha yönəlirdilər. Allah Taala buyurur ki, فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعُوا اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ Cəmiyə mindikləri zaman Allaha bütün əməlləri ona ixlaslı olaraq dua edirdilər. Artıq cəmiyə mindiklərində, o fırtına gəldikdə, gəmini yerlədikdə, müsibət gəldikdə həmin o bütləri unudurdular. Onlara yönəlmirdilər, onlara dua etmirdilər. Deməli, kimə yönəlirdilər? Yalnız Allaha yönəlirdilər, Allaha dua edirdilər. Başqa ayda Allah Taala buyurur ki, وَإِذَا مَسَّكُمُ الضُّرُّ فِي الْبَحْرِ ضَلَّ مَنْ تَدْعُونَ إِلَّا إِيَّهِ Dənizdə başınıza müsibət gəldikdə, ondan başqa dua etdikləriniz, ibadət etdikləriniz yox olar. Çünki gəmiyə mindikləri zaman artıq nə edirdilər? Onları çağırmırdılar. Onları tərk edirdilər. Subhanallah, baxın. Müsibətlər baş verəndə artıq həqiqətlər gəlirdi. Onların qəlbləri və dilləri tək aləmlərin Rəbbindən başqasına yönəlmirdi. فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعُوا اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ Gəmiyə mindikləri zaman əməllərini, dini yalnız Allaha ixlaslı olaraq ona dua edərdilər. Niyə? Nə səbəbə? Niyə görə cəmiyə minəndə ancaq Allaha çağırırdılar?
həmin o bütləri çağırmırdılar, o ilahlarını çağırmırdılar. Çünki etiqad edirlər ki, bir tək Allahın əlindədir onlar bu müsibətdən qurtarmaq. Əgər öz ilahlarında bunu etiqad etsəydilər, etiqad etsəydilər ki, onların ilahları onları müsibətdən qurtaracaq, Lat olsun, Uzza olsun, Hubel olsun, Manat olsun. Əgər etiqad etsəydilər ki, həmin o ilahlar, ibadət etdikləri ilahların gücü, qüvvəti var, aciz deyillər onları qurtarmağa, bu müsibətdən mütləq idi ki, onlar tərəddüd etmədən onların özlərinə dua edirdilər, onları çağırardılar. Lakin onlar bilirdilər və etiqad edirdilər ki, həmin bu bütlər, ibadət etdiyi ilahları heç bir şeyə qadir deyil və onlar acizdirlər və hər şeyin səltənəti əlində olan bir tək Allah Subhanahu ve Taala'dır. Deməli, bu da dəlildir ki, qövm Allahın rubiyyətində, ümumiyyətdə iman gətirmişdilər. Allahın hər şey qadir olmasına, müsibətləri aparmasına, xeyri gətirməsinə və bunu etiqad etmələri ilə yanaşı, onların bu etiqadı onları küfürdən çıxartmadı və İslam'a salmadı. Üçüncü qrup dəlillər isə, dəlillərdən olan üçüncü qrup dəlillər isə, hansı ki onlar, hansı məsələ idi, bu dəlil nəyə aid idi? Onlar bu biyyətə inanmıyor. Hansı məsələ idi? Etsindir. Müsibət başlarına gəldikdə yönəlidir Allah. Məsələ bir sıxıntı gəldikdə təkləşdirdik. İkinci dəlil oydu. Yox, yox, dəlillər bu qrup dəlillər hansı məsələyə aid dəlillər? Allahın müşriklərin İslam'a aid olmamasına dəlillər də bu. Yəni birinci dəlillər o rubiyyətinə İslam'a aid olması, yox. Yaratmasını, idarə etməsini qəbul edirdilər. Məsələn, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu mühüm, çox mühüm məsələdir ki, bunu yəni, bu məsələni biz başa düşməliyik. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərildiyi müşriklər Allahın tək xaliq, tək razıq, ruzi verən, öldürən, dirildən və bütün işləri idarə edən olmasını etiqad edirdilər. Onlar buna inanırdılar. Tək ibadətdə səhv. Bu, amma onların bu buna iman gətirmələri onları müsəlman etmədi. İndi biz bu məsələyə, bu qaydaya dəlillər gətiririk ki, deyirsən ki, onlar iman gətirirdilər. Yaxşı. Dəlil nədir ki, onlar iman gətirir? Biz deyirik ki, hər şey nə iləndir? Dəlilləndir. İslam dəlillə götürülür. Şəriəti dəlillə götürür. Yəni, mənim sözüm, onun sözü, bunun sözü yox. Deyirik ki, sən bunu deyirsən, iddia edirsən ki, onlar iman gətirir. Burada insanlar deyir ki, onlar kafir olub. Onlar Allaha inanmayıb. Onlar Allaha inkar ediblər varlığın. Sənsə burada deyirsən ki, onlar Allaha inanıb, onlar Allahın xaliq, razıq olmasına iman gətiriblər. Dəlil nədir? Dəlil dedi ki, bir neçə dəlillər var. Dəlilləri qruplara bölürük. Nəinki bir dəlil? Dəlillər qruplara bölünür. Və hər qrupun altında da, qrup dəlillərin altında da bir neçə dəlillər var. Birinci qrup o idi ki, onlar özləri etiraf edirdilər bunu. Öz dilləri ilə deyirdilər ki, biz yaradan Allahdır, öldürən Allahdır, dirildən Allahdır, ruzu verən Allahdır, hər şeyi idarə edən Allahdır. Bir neçə ayə onda zikr olundu. İkinci qrup dəlillər o idi ki, onlar cəmiyə mindikləri zaman başlarına müsibət gələndə ancaq Allahı çağırırdılar. Niyə görə Allahı çağırırsan? Sən sabahdan axşama qədər o bitləri sevirsən, Lat, Uzza, Manat, Hubel. Deməli, onlar bu bitlərin aciz olduğunu etiqad edirdilər. Və Allahın qadir olduğunu etiqad edirdilər ki, tək Allaha yönəlirdilər də onları tərk edir. Müsibət başına gələndə, insanın başına müsibət gəldiyi zaman artıq hər şeydən əlin üzərində neyinir? Elə şeydən yapışır ki, o şeyi o qurtarsan.
Onlar bilirdiler ki, deməli, onların ilahları acizdir, heç nə eləyə bilməz. Ona görə də ancaq Allaha yönəlirdilər, Allahdan istəyirdilər. Üçüncü növ dəlillər o idi ki, onlar öz fəsəh kəlamları ilə, açıq aydın kəlamları ilə öz məbudlarında və ilahlarında olan etiqadlarını onlar özləri bəyan etmişdilər. Onlara görə onların bu məbudları Allah qatında şəfaətçilərdən başqa heç bir şey deyil. Yalnız şəfaətçilərdən başqa heç bir şey deyil. Və Allaha yaxınlaşdıran vasitələrdən başqa heç bir şey deyil onlara görə. Əgər öz məbudlarında bundan daha böyük bir şeyi etiqad etsəydilər, bunu açıq aydın deyərdilər və etiraf edərdilər və Allah Taala da bunu Quranda bizə zikr edərdi. Əgər onlar etiqad etsəydilər ki, onların bu məbudları yaradır, ruzi verir, zərər verir və yaxud fayda verir, mütləqdir ki, onlar bunu nə edərdilər? Bəyan edərdilər. Xüsusilə də onlar həmin o məbudlarını şiddətli sevgi ilə sevirdilər. Allahın sevdikləri kimi sevirdilər. Və yaxud möminlərin Allahı sevdiyi kimi sevərdilər. Allah təala deyir ki, وَمِنَ النَّاسِ مَنْ يَتَّخِذُ مِنْ دُونِ اللَّهِ أَنْدَادًا يُحِبُّونَهُمْ كَحُبِّ اللَّهِ İnsanlardan eləsi var ki, Allahdan başqa özlərinə məbudlar götürürlər və onları Allahın məhəbbəti kimi sevirlər. Və elə müşriklər var ki, bütləri Allahdan daha çox sevirdilər. Bununla yanaşı, onlar bu etiqaddan başqa heç bir şey etiqad eləmirdilər öz bütlərində. Öz ilahlarına məhəbbətləri və təzimləri naqis deyildi. Əgər onlarda nəsə rububiyyətdən bir şey etiqad etsəydilər, mütləq idi ki, onlar nə edərdilər? Bu qədər sevirlər, onlardan ötürü döyüşürlər, onlardan ötürü ölürlər, mallarını xərcləyirlər. Mütləq idi ki, nə edərdilər? Bu bəyan edərdilər ki, bunlar verir, alır, ruziləndirir və s. Ona görə də Allah Taala onlar barədə xəbər verib ki, bizə, onlar deyir ki, mən əbuduhum illə yüqəribuna ilallahi zülfə. Biz bunlara yalnız və yalnız bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik. Ancaq bundan ötürü, başqa bir şey yox. Onlar bizi yaratdığına görə, ruzi verdiklərinə görə, diriltdiyinə görə, öldürdüyünə görə yox. Buna görə bunlara ibadət eləmirik. Yalnız və yalnız bizi Allaha yaxınlaşdırsınlar deyə ibadət edir. Allah Taala onlar barədə buyurur ki, "Feyəqulun hə'ulə-i şüfə'a'una indallah." Yunus surəsinin 18-ci ayəsi. Deyirlər ki, bunlar Allah qatında bizim nəyimizdir? Şəfaətçilərimizdir. Deməli, onlar öz məbudlarında yalnız bunu etiqad edirlər. Başqa heç nə etiqad eləmirdilər. Allah qatında şəfaətçidir və onların əlində heç bir şey yoxdur və Səhih Müslimdə də varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm necə ki, İbn Abbasın hədisində zikr olunur ki, müşriklər cahiliyyədə öz təlbiyələrində həcdə belə deyərdilər: Ləbbeykə lə şərikə ləkə ləbbeyk illə şərikən huvə lək təmlikuhu və mə mələk. Deyərdilər ki, ləbbeyk, Allahumma ləbbeyk, ləbbeyk, lə şərikə ləkə ləbbeyk, illə şərikən huvə lək, təmlikuhu və mə mələk. Deyir ki, ləbbeyk, ləbbeyk bilirsiniz də, yəni qəbuldan sonra qəbuldur, yəni ey Rəbbim, sən mənə çağırdın, mən sənin çağırışına qəbul etdim. Lə şərikə ləkə, sənin şərikin yoxdur. Deyərdilər ki, illə şərikən huvə lək, deyirdilər ki, sənin şərikindən başqa şərikin yoxdur. Belə deyirdilər müşriklər. Ey Rəbbim, sənin şərikindən başqa şərikin yoxdur. Və sonra deyirlər ki, təmlikuhu və mə mələk.
sən həmin o şərikinə də sahibsən və onun sahib olunduğu şeylərə də sahibsən. Yəni, yenə də nə inirdilər? O rububiyyətdə şərik qoşmurdular. Ancaq nəydə şərik qoşurdular? İbadətdə şərik qoşurdular. Rububiyyətdə nə inirdilər? İstəyir lat olsun, istəyir uzda olsun, istəyir manat olsun. Bunlar hamısını etiqad edirdilər ki, Allahın qullarıdır. Allahın sahib olduğu şeylərdir, zəifdir, heç bir şeyə malik deyillər. Onlara malik, onlara və onların malik olduğuna da malik olan kimdir? Yalnız Allah Sübhanehu və Teala'dır. Onlar yalnız nə etiqad edirdilər? Etiqad edirdilər ki, nədir? Onlar, həmin o bütlər onları Allaha yaxınlaşdırır. Mülkdür, səltənətdir, idarəçilikdir. Onların etiqadında yalnız və yalnız Allaha xas idi. Bununla yanaşı onlar yenə nə oldular? Müşrik oldular, İslam'a girmədilər. Dördüncü dəlil, Allah-u Teala onlar barəsində buyurur ki, وَمَا يُؤْمِنُ أَكْثَرْهُمْ بِاللَّهِ إِلَّا وَهُمْ مُشْرِكُونَ Onların çoxu Allaha yalnız şərik qoşaraq iman gətirir. Yəni, Allah-u Teala iman, onlara iman ispat eləyir və iman inkar eləyir onlardan. وَمَا يُؤْمِنُ أَكْثَرْهُمْ بِاللَّهِ إِلَّا وَهُمْ مُشْرِكُونَ Onların çoxu Allaha yalnız şərik qoşaraq iman gətirirlər. Yəni, subhanallah, baxın, yu'minun və yuşrikunə fil vaqti nəfsihi. Allaha iman gətirirlər, lakin elə həmin zamanda, həmin anda da Allaha şərik qoşurlar. Həqiqət bu idi. Yəni, bir şeyə iman gətirirlər, onların bu şeyə iman gətirmələri onları şirkdən çıxarmır. İman gətirmələri ilə yanaşı, həmin bu imanları onları şirkin həqiqətindən çıxarmır. Ona görə İbn Abbas deyir ki, ayənin təfsirində İbn Abbas, Qətadə, Mücahid və s. Sələflər deyirlər ki, min imanihim onların imanındandır ki, onlara deyildiyi zaman ki, göyləri kim yaradıb, yeri kim yaradıb, dağları kim yaradıb? Deyirlər ki, Allah, lakin onlar nə edirlər? Şərik qoşurlar. Yəni, iman gətirirlər. Deyirlər ki, Ənnəllah xaləqənə və razaqənə və yümitünə və yuhinə. Allah Teala bizi yaradıb, bizi ruziləndirir, bizi dirildir, bizi öldürür. Lakin bu onların Allaha ibadətdə şərik qoşmaqda yanaşı olan nə idi? İman gətirmələri idi. Bir qismə iman gətirdilər, bir qismini inkar etdilər. Deməli, onların Allahın tək xaliq, tək razıq olmasına iman gətirmələri onlara fayda vermədi və onların üzərindən şirk və küfür vəsfini qaldırmadı və iman, İslam vəsfini qazanmaqda fayda vermədi. Lakin onlar cüz'i imanla iman gətirdilər ki, hansı ki bu iman onlara kifayət etmədi. Allahın rububiyyətinə iman gətirdilər, tək ona ibadət edilməsinə iman gətirmədilər və buna görə də onlara tək Allahın rububiyyətinə iman gətirmələri fayda vermədi. Ona görə də şirk və küfür uçurumunda qaldılar. Beşinci növ dəlillər. Əgər Quran və sünnədə Allah Azə və Cəllənin müşriklərə olan əmirlərini və qadağalarını tədəbbür eləsək, düşünsək, baxsaq, görərik ki, Allah Taala onları heç vaxtı Allahın xaliq olmasında tohidinə iman gətirməsini əmr eləməyib. Rubiyyətə iman gətirməsini,
Görürük ki Allah Teala onların tək xaliq olmasında, xaliqliyində olan tohidinə iman gətirməyi Allah Teala onlara əmr eləməyib. Nə də tək ruzi verən olmasına iman gətirməyini əmr eləməyib. Yalnız görərik ki, Allah Teala onlara ibadətdə Allaha tohidi əmr eləyib. Quran və sünnədə həmin o müşriklərə. Çünki onlarda olan xələlin özəyi bu məsələ idi. İbadətdə şərik qoşmaq. Əsas məsələ nə idi? Allaha uluhiyyətində və ibadətində şərik qoşmaq idi. Deməli, Allah Azzə və Cəllə onlara heç vaxtı əmr eləməyib ki, Allahın tək xaliq olmasına və tək ruzu verən olmasına iman gətirin. Lakin Allah Teala nəyə əmr eləyib? İbadətdə təkləşdirməsini əmr eləyib. Əgər Quranı açsaq, Allahın kitabını açsaq, Mushafda ən birinci əmir hansı əmirdir? Allah Teala deyir ki, Ey yuhannəsü, ubudu rabbakum. Ey insanlar, öz Rəbbinizə ibadət edin. Bəqara surəsinin 21-ci ayəsi. Yəni, Quranı açırıq, birinci Fatihə surəsidir. Sonra Bəqara surəsinin 2-5 ayəsi Allah Teala möminlər barəsində danışır. Sonra ondan sonra 2-ci ayəsi kafirlər barəsində, sonra münafiqlər barəsində. Sonra ən birinci ayə Bəqara surəsi, ən birinci əmir Bəqara surəsinin 21-ci ayəsidir ki, Allah Teala buyurur ki, Ey yuhannəsü, ubudu rabbakum. Ey insanlar, öz Rəbbinizə ibadət edin. Nə burada, nə də başqa yerdə tapmırsan ki, keçmir ki, Allah Teala desin ki, ey müşriklər, etiqad eləyin ki, tək xaliq Allahdır. Və yaxud ilahların Allahdan başqa yaratmağa, ruzu verməyə və bütün işləri idarə etməyə qadir olduğunu etiqad etməyin. Allah Teala belə bir şeyi qadağan eləməyib onlara. Allah Teala nə də onlara əmr eləməyib ki, etiqad eləyin ki, bir tək yaradan, dirildən və yaxud ruzu verən Allahdır. Bunu əmr eləməyib. Nə də qadağan eləməyib ki, etiqad eləməyin ki, sizin bu ilahlar yaradır, ruzuləndirir, bütün işləri idarə edir. Bir şey də qadağan eləməyib. Lakin nəyi əmr eləyib? Tohidi əmr eləyib. Allahı ibadətdə təkləşdirməyi əmr eləyib. İbadəti yalnız Allaha sərf eləməyi əmr eləyib və ibadətdə şirkdən çəkindirib. Etiqadda olan o həmin o şeydən çəkindirməyib ki, etiqad eləməyin ki, bu bütlər, bu ilahlar yaradır. Deyib ki, bunlara ibadət eləməyin. Bunlara ibadəti yönətməyin. Ona görə də Mushafda olan ən birinci qadağa da elə Bəqara surəsinin 22-ci ayəsindədir. Fələ təcəlu lilləhi əndədə və əntum tə'ləmun. Siz bilə-bilə, bunları bilə-bilə, bildiyiniz halda Allaha şəriklər qoşmayın. Yəni, Allaha ibadətdə şəriklər qoşmayın. Siz bilirsiniz ki, Allah xaliqdir, raziqdir, tək yaradan, tək ruziləndirən, tək idarə eləyən odur. Siz bunları bilə-bilə Allaha şərik qoşmayın. Nəyə şərik qoşmayın? İbadətdə. Bu nədir? Əslində bu nədir? Bu ziddiyyətdir. Niyə görə? Siz etiqad edirsiniz ki, tək yaradan Allahdır. Onunla yanaşı Allahdan qeyrisinə ibadət edirsiniz və etiqad edirsiniz ki, tək ruzu verən Allahdır və bununla yanaşı Allahdan qeyrisinə yönəlirsiniz. Həqiqətən bu ağlın da qəbul etdiyi bir şey deyil və bu sizə halal deyil və beləcə də Allahın kitabı belə dəlillərlə doludur ki, Allah onların iman gətirdiyi şeyi, rubiyyətə iman gətirmələrini inkar etdiyi şeyə dəlil olaraq zikr edir. O da nədir? Allahı tək ibadətdə təkləşdirmək. Deməli, bu məsələ mühüm bir məsələdir. Bu məsələni biz başa düşsək, bu böyük qaydanı başa düşsək, bizə Allahın əmr etdiyi tohidi də bilərik ki, Allah Teala bizə hansı tohidi əmr eləyib? Hansı tohidi əmr eləyib? Allahı yaratmaqda, ruzu verməkdə
təkləşdirməyi, yoxsa ibadət. Şək yoxdur ki, Allahın tək xaliq olmasını, tək ruzu verən olmasını etiqad etmək bu əsasdır. Bunda heç bir şək şübhə yoxdur. Yəni, bunu etiqad eləməliyik. Yəni, yalnız bu qəlbdə dəyişilməz bir prinsipdir. Bunu etiqad etməliyik ki, Allah da Allah tək yaradandır, tək ruzu verən Allahdır, hər şeyi idarə eləyən Allahdır. Sonra bunun üzərinə başqa bir şey qurulur. Rububiyyət tohidi əsildir, əsasdır. Lakin burada məqsəd odur ki, tək rububiyyət tohidi kifayət deyil insana. Mütləqdir ki, ona onunla yanaşı insan nəyə iman gətirsin? Allahı ibadətdə təkləşdirməyi. Necə ki, tək yaradan Allahdır, tək ruzu verən Allahdır, tək dirildən Allahdır, tək öldürən Allahdır. Buna görə də vacibdir ki, tək Allaha dua edilsin, tək onun üçün qurban kəsilsin və tək ona nəzir deyilsin, onun üçün səcdə olunsun və onun üçün rükû edilsin. Başa düşdünüz? Yəni, demək ki, onlar buna iman gətirirdilər, o demək deyil ki, yəni biz buna iman gətirməli deyilik. Bu əsasdır, bu var, bu olmalıdır. Lakin bununla yanaşı bizdə nə olmalıdır? Allahı ibadətdə təkləşdirmək. Necə ki, sən iman gətirirsən ki, tək yaradan Allahdır. Allah da ona görə deyir. Yə eyyuhannəsə ubudu rabbukum ləzi xalqakum və ləzinə min qabilikum ləalləkum təttəqun. Ey insanlar, sizi və sizdən əvvəlkiləri yaradan Rəbbinizə ibadət edin ki, bəlkə təqvalı olasın. Əlləzi cəalə ləkum l-ərdə firaşə və səmə əbinə və ənzələ minə səmə iməən fə əxrəcə bihim minə səmarat rizqə ləkum fələ təcəlu lilləhə əndədə və əntum tə'ləmun. O Allah ki, sizə yeri döşə etdi və göyü siz üçün tavan etdi və göydən sizə yağış yağdırdı. Həmin o yağışla yerdən sizə ruzi olaraq cürbəcür bitkilər yetişdirdi. Fələ təcəlu lilləhi əndədə və əntum tə'ləmun. Siz bunları bilə-bilə Allaha şəkilər qoşmayın. Siz bilirsiniz, etiqad edirsiniz, etiraf edirsiniz ki, bütün bunları eləyən kimdir? Allahdır. Bunları bilə-bilə yalnız Allaha ibadət edin, Allahdan başqasına ibadət etməyin. Deməli, əgər bu etiqada Allahı ibadətdə təkləşdirmək qoşulmasa, bu etiqad insana fayda verməz. Ona görə də buna bizə nə bəyan olur? Bu əsas məsələ ilə bizə nə bəyan olur? Bəzi batil firqələrin etiqadları tohidə və şirkə verən təriflərinin xata olması və əslində ümmətdə şirkin, küfrün baş verməsinə səbəb bu etiqadların və bu təriflərin olması bəyan olur. Çünki bəzi firqələr, xüsusilə də kəlam əhli, onlar iman və tohid məfhumunu rububiyyət tohidində ediblər bir tək. İman və tohid məfhumunu nəydə ediblər? Bir tək rububiyyət tohidində. Ona görə də onlara görə kim Allahın tək yaradan olduğunu etiqad edərsə, artıq o imanı və tohidi gerçəkləşdirmiş sayılır. Ona görə də nə feil edirsə etsin, həmin onun bu feili, onun nə imanına, nə tohidinə heç bir zərər verməz. Ona görə deyirlər ki, iman nədir? Murciyələrə görə, mütəkəllimlərə görə, qubürlərə görə. Ən belə yaxşısı, ən yaxşısı deyir ki, dilin sözü ilə qəlbin etiqadıdır. Əməllər imandan deyil. Tohid də nədir? Tohid də deyirlər ki, Allahı öz feillərində təkləşdirmək. Yəni, tohidin xülasəsi, əsası deyirlər ki,
Ennallahu vahidun fi zatihi la qasima lahu. Allah Teala zatında təkdir, onun parçaları yoxdur. Ve vahidun fi sifatihi la şebiha lahu ve sifətlərində təkdir. Onun bənzəri yoxdur. Ve vahidun fi af'alihi la şerike lahu ve fiillərində təkdir, onun şəriki yoxdur. Ve tohidin en efsel növünü, xulasəsini, hansı ki Peygamber sallallahu aleyhi ve sellem'e nisbət edirlər ki, Peygamber sallallahu aleyhi ve sellem bununla göndərilib, iman da budur ve bunu getirilen mümündür, müsəlmandır. Ne edirlər? Üçüncü, axırıncı növdür. O da nədir? Allahı fiillərində təkləşdirmək. Allahı fiillərində də təkləşdirmək nədir? Rububiyyət tohididir. Rububiyyət tohidi ya Allahı feillərində təkləşdirməkdir, ya da Allahı yaratmaqda, ruzu verməkdə, idarə etməkdə təkləşdirməkdir. Bunlar da, yəni, əl-xalq vəl-mülk vəl-tədbir, yaratmaq, sahib olmaq, bir də idarə etmək, bunlar rububiyyətin rükunlarıdır, əsas rükunlarıdır, üç rükunudur. Yaradıbsa, deməli, sahibi kimdir? Allahdır, sahib oldu. Sahibidirsə, tək səltənətin sahibi Allahdırsa, idarəsini kimə aiddir? Kim idarə edir, öldürür, dirilir, alır, verir, ruziləndirir və s. Allahdır. Bu rububiyyətin nə idi? Üç rükunudur. Əgər buna iman gətirdinsə onlara görə artıq nəsən? Möminsən və əməllər imandan deyil, nə qədər edirsənsə əməl elə, imanına heç bir zərər gətirməyəcək və tohidin, uluhiyyət tohidi deyilən bir şey yoxdur. Uluhiyyət və rububiyyət eyni şeydir. Onlara görə, rububiyyətlə uluhiyyətin arasında fərq yoxdur. Ona görə də fikir verin, yəni bir şeydə xataya düşdülər. İman və tohid məsələsində, tərifində. Və dedilər, əməlləri imandan çıxartdılar. Əməllər imandan deyil. Və əməlləri imandan çıxartdıqlarına görə də uluhiyyət tohidini, tohidin qisimlərindən çıxartdılar. Çünki uluhiyyət tohidi nədir? Allahı, qul, Allahı ibadətdə təkləşdirmək və yaxud qul öz feillərində Allahı təkləşdirir. Yəni, feillərini bir tək Allaha eləyir, Allahdan başqasına eləmir ibadətlərini. İman o olmadığına görə də, iman, sakit, iman nə idi? Allahın birliyinə, yəni şey. Yox, nə tərif verdilər? Əməllər yoxdur. Və ona görə nətər təsir elədi tohidin tərifinə? Uluhiyyətdə inanmadılar. Çünki niyə? Niyə? Çünki uluhiyyət tohidi qulların feylidir, əməllərdir. Ona görə də tohidin qisimlərindən uluhiyyət tohidini çıxartdılar. Ya zatın tohidi dedilər, zatın tohidi. Zatın tohidi, sifətlərin tohidi, bir də feillərin tohidi. Əməlləri çıxartdıqlarına görə tohidin qisimlərindən də uluhiyyət tohidinin qismini çıxartdılar və buna görə də dedilər ki, insan əgər gedib qəbrə ibadət eləyərsə, qurban kəsərsə, nəzir deyərsə, dua eləyərsə, səcdə eləyərsə, mücərrət bu eləməyi şirk deyil, o İslamdan çıxmır. Lakin nə vaxt çıxar? Əgər qəlbində etiqad eləyərsə ki, bu qəbirdəyi ona nəsə verir. Rububiyyəti sərf eləyərsə, o ibadət eləyəndə o rububiyyət etiqad edərək onlara ibadət edərsə, o zaman nədir? O zaman şirk olar və insan müşrik olar. Həm qəbirdəyin, ya müstəqil olduğunu ehtiqat edirsə, ya da Allahla yanaşı onu nəsə verib, nəsə alıb. Yəni, rububiyyəti ehtiqat etmədən mücərrəd əməllər etməsinin şirk olmadığını dedilər. Beləcə də nə oldu? Bütün şirkləri, küfürləri hamısını neynədilər? Caiz gördülər və tohid altında ümmətə sırdılar. Bu
bugünlük bu qədər kifayətlənə. Allah da bizi işidib faydalanlardan etsin. Subhanakallahumma bihamdika, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və etubu ilayk.